Salam əziz abituriyentlər, 26 oktyabr 2025-ci tarixində 11-ci sinif 3-cü qruplar üçün keçirilmiş güvən sınağının tarix sualları ilə tanış olaq. 31-ci sualda daha sonra baş vermişdir. Əməvlər sualının hakimiyyətə gəlməsi 661, Merdə müqaviləsi 843, Qəznəli dövlətinin əsasının qoyulması 962, İmperator Justinian Sasanilərlə müqaviləsi 532, Kürşad üsyanı isə 639-cu ildə baş verib. Daha sonra dilinə görə cavabımız C variantıdır. Eradan əvvəl 1-ci əsrin 1-ci yarısı Roma Atropatena münasibətləri üçün xarakterli. Bildiyimiz kimi bu dövrdə eradan əvvəl 1-ci əsrin 1-ci yarısında Lukul və Pompeyin başçılığı ilə Romalılar Atropatenaya yürüş etmişdilər və bu yürüş uğurlu olmuşdu. Atropatena Romadan asılılığı qəbul etmişdi. Sadəcə bu asıllıq tam asıllıq deyildi. Hələ də Atropatena yerli hökmdarlar hakimiyyətə gəlməkdə davam edirdi. Fraspa döyüşü 1-ci əsrin 2-ci yarısıdır, eradan əvvəl 36. Romanın kömürlü Atropatena Selevki hökmranından son qoyulub belə bir şey yoxdur. Yəni 190-cı illər daha doğrusu bu dövrdə deyil. Pompey ilə Oroy əsasında sülh sazişi bu Albaniyaya aiddir. Atropatena Roma ilə dost münasibətləri saxlaması bu isə 1-ci əsrin 2-ci yarısına aiddir. 1-ci yox. Tarixi proseslərin məntiqi ardıcılığını tamamlayın. Cavanşirin Ərəb xilafəti ilə diplomat danışıqlar aparılması 667 və 670-ci illər. Bunun davamı olaraq biz burada Arşakların hakimiyyətinin bərpa olunması, xeyr, bu 487-ci ildə 3-cü Məmün Vaçaqanın hakimiyyətə gəlməsi ilədir. Cavanşirin dövrü deyil. A variantı bütün variantlardan çıxırıq. Ərəblərin Azərbaycan ilk hücumlarının dayandırılması. İlk hücumlar elə 633-cü ildən başlayır. İraq Şam ərazilərinə Sasanilərə 643-cü ildən Azərbaycana ilk hücumlar baş verir və hücumlar dayandırılmır. Həm də bu hadisələr Cavanşirin xilafətlə əlaqələrindən öncəki dövrə aiddir. Bizansperest qüvvələrin Cavanşirə sui-qəsd təşkil etməsi bəli 681-ci ildə bu hadisələrdən sonra baş verib. C-ni burada qeyd edə bilərik. Albaniya yerinə Ərəb xilafəti və Xəzər və Bizans yürüşlərinin müharibə meydana çevrilməsi Cavanşirin ölümündən sonra baş vermişdi. Və bu mübarizədə də ərəblər qalib gələrək 705-ci ildə Albaniyanın varlığına son qoydular. Bu zaman Əməvilər sonrası hakimiyyətdə idi, Abbasilər deyil. 2-yə də Y-ni qeyd edə bilərik. 1C, 2C, 4Y doğru cavabımız C variantı. Paytaxtları rəqəmlərlə verilmiş feodal dövlətlərin 10-cu əsr tarixinə aid ümumi cəhətlər. Öncə burada qeyd edək ərazilər haradır. 1 Ərdəbil, 2 demək Göyçə gölü ilə eyni paralel istiqamətdə olan belə deyək Kürün üzərində Bərdə. Bərdə yox, Gəncə deyərik bura, biraz yuxarıdır. Gəncə. 3 demək Şirvan. Demək 4 Təbriz. 5 isə Naxçıvan əraziləri. Paytaxtlar rəqəmlər verilmiş feodal dövlətdən 10-cu əsr tarixinə aid ümumi cəhət. Bura baxaq. 2-4 Səlcuqlar tərəfindən süquta uğradılması. 2 demək Gəncədir, Şəddadilərin paytaxtıdır. 4 Təbrizdir, Rəvvadilərin paytaxtıdır. Səlcuqlar tərəfindən varlığına son qoyulma 11-ci əsrdir. Bizə isə 10-cu əsr tarixi deyildiyinə görə biri çıxırıq. 4 və 5 Muğan hakimliyinin asıla salınması. Muğan hakimliyi Rəvvadilər sülaləsi hakimiyyət dövründə asıla salınmışdı. Yəni bu 4-ə aiddir. Amma 5, yəni Naxçıvan ərazisi həmin vaxtı demək Muğan hakimliyinin asıla salınmayıb. Burada ümumiyyətlə dövlət yox idi bu dövrdə. Paytaxt deyildi Naxçıvan. 5-i çıxırıq. Sonra onsuz heç bir variantda yoxdur. 2 buradan gedir. Cavabımız hazırdır. 3 və 4 Ərəb mənşəli sularının hakimiyyəti etməsi bildiyimiz kimi həm Rəvvadilər, həm Şirvanşahlar Ərəb mənşəli suları tərəfindən idarə olunurdu. 3 və 4 doğru cavabdır. Və 1 və 3-ə baxaq. Dərbənin ələ keçirilməsi. 1 burada qeyd olunub Ərdəbil kimi. Ərdəbil də Sacililərin paytaxtı idi. Yusif Nəbi Sacı Dərbəndi tabe etmişdi. Azərbaycan Şərqdə birləşdirmişdi. 3 Şirvan ərazisidir. Yəni Şirvanşahların paytaxtıdır. Şirvanşahlar da demək Dərbəndi 988-də tabe eləmişdilər. Yəni 10-cu əsrdə və oranın Dərbənd səddini təmir etmişdilər. Demək, bu da doğru cavabdır. Cavabımız 3 və 4 B variantı. Romada eradan əvvəl 1-ci yüzillikdə vətəndaş müharibələrini gətirib çıxaran amillər. Bildiyimiz kimi vətəndaş müharibəsi eradan əvvəl 49-30-cu illərdə Romada baş verib. Ordu muzlarını təşkil edilmişdi, bəli, doğrudur. Plebeylərin hüquqlarının mübarizənin mübarizədə bu 3-cü əsrdə artıq başa çatmışdı. Sərgərlərin nüfuzunun daha da artması məsələ bunlardan biri Sezar idi, Pompey idi. Orada başçıqlı strateq Romada yox, Yunanistanda idi. Sərkərdələr arasında hakimiyyət olunan mübarizə bəli, doğru cavabdır. 1, 3, 5 D variantı. Qədim və yeni daş dövrlərinin ümumi cəhətlər. Torpağın toxa ilə yumşalınması. Bir də toxa bildiyimiz kimi Neolit dövründə meydana çıxıb. Eneolitdə geniş şəkildə istifadə olunana görə Eneolit dövrü toxa ikincilik dövrüdür. Qədim daş dövründə, yəni Paleolit dövründə toxa yoxdur.
Bu ortaq ola bilməz. Süni yolla əldə edilmiş oddan istifadə orta paleolit dövründə yaranıb, bu günə qədər var. Hər iki dövrə ortaqdır. Qəblə izması mövcud olmaz. Qəblə izması üst paleolitdə meydana çıxıb. Demək, qədim daş dövrünə aiddir və yeni daş dövründə də təbii ki mövcud idi. Erkən tunca qədər. Cavabımız 2 və 3. 4 niyə olmaz? Çünki saxsı qabların hazırlanması bu da neolit dövründə meydana çıxıb, yeni daş dövründə, qədim daş dövründə yox idi. Frank dövlətinin sxemdə verilən dövlətlərlə ümumi cəhətləri. Birinci Göytük xaqanlığı avarlara qarşı mübarizə. Bəli, bu ortaq cəhətdir. Birinci Göytük xaqanlığı elə 552-ci ildə yarananda bu Muğan xaqan avarlara qarşı mübarizə aparmışdı. Sonra Muğan xaqan dövründə bu mübarizə davam etdirilmişdi. Frankda isə demək 8-ci əsrdə, 9-cu əsrin əvvəllərində hakimiyyətdə olmuş Böyük Karlın dövründə Avar xaqanlığına qarşı mübarizə aparılmışdı. Saks tayfasına qarşı asas alınması bu ancaq Frank dövlətinə aiddir. Bizans imperiyası diplomatik əlaqələr bu hər ikisinə aiddir. Beləsi birinci Göytükdə Muğanın qardaşı İstəmi Yabqunun dövründə Bizanslılar hücumlar, Bizansla diplomatik əlaqələr saxlanmışdı. Frank dövlətində də Böyük Karlın dövründə. Albaniyaya baxaq. Sasanlarla müttəfiq münasibətləri qurub Albaniya, amma Frank yox. Çünki sonraki dövrdə Böyük Karlın dövrünə qədər qalmamışdı Sasanilər. Ərəb xilafəti diplomatik əlaqələr Böyük Karlın dövründə Frankda var. Albaniyada bəli alçaltmış, açı 70. Bu ortaqdır. Əsasının erkən feodalizm dövründə qoyulması Frank dövlətinə aiddir bu. Çünki 5-ci əsr sonunda yaranıb. Bu erkən feodalizm dövrüdür. Erkən feodalizm bildiyimiz kimi Avropada 5-ci, 11-ci əsrləri əhatə edir. Amma Albaniya eradan əvvəl 4-cü əsrdə demək yaranıb, quldarlıq quruluşunda, feodalizm yox. Bu ortaq deyil. Xəzər xaqanlığı peçeneklərin basqınına məruz qalıb, yalnız Xəzərlər Franka aid deyil. Roma şəhərinin tabe edilməsi demək Frank imperatoru Böyük Karl 8-ci ildə, amma Xəzərlərə aid deyil. Ərəblərin Avropa irəliləməsinin qarşısında bəli, doğrudur. Xəzərlər ərəblərin şərqi Avropaya, Franklar isə ərəblərin qərbi Avropaya yürüşlərini qarşısına almışdı, yəni Poitiers döyüşündə. 1A, C, 2B, 3C. Hansı variantdır? 1A, C, 2B. Doğru cavab Y variantı. 38-ci suala baxaq. 12-ci əsr 20-ci illərində Şirvan-Gürcüstan münasibətlərinin yaxşılaşmasına Şirvanşah 3-cü Mənsurin həyat yoldaşı Tamar ilə yanaşı Səlcuq türklərinin zəifləməsinə təsir göstərmişdi. Gürcülərlə həm qohumluq, həm də ittifaqa arxalanan 3-cü Mənsur 1066-cı ildən etibarən mövcud olan Səlcuq asılına son qoyaraq onlara illik bac ödəməkdən imtina etmişdi. Mətnə bəhs edilən 3-cü Mənsurin xaricəsindəki dəyişiklik şərait yaratmışdı. 3-cü Mənsur Gürcülərlə ittifaq qurması, Səlcuqlarla tabelikdən imtina etməsi elə İraq Səlcuq Sultanı Sultan Mahmudun 1123-cü ildə bölgəyə yürüşünə səbəb oldu. Həmçinin bir il sonra 1124-cü illərə eyni ildə 1120-1124-cü illərdə eyni ilə 4-cü David Azərbaycana qarətçi yürüş eləmişdi. Doğru cavabımız B variantı. Xəritədə işarələnmiş dövlətin burada Qaraxanlılar varsa, bunun qonşuluğunda demək ki, bura Qəznəlilər ərazisidir. İndiki Pakistan, Əfqanistan əraziləridir. Hindistanla sərhəddə gördüyümüz kimi 12-ci yüzilliyin ikinci yarısı tarixinə aiddir, deyir. Qurlu tayfalarına qarşı mübarizə. Elə qurlular bu dövlətə son qoyub 1187-də. Bu da 12-ci əsrin ikinci yarısıdır, bu düzdür. Dəndənkan döyüşü 1040-da baş verib, bu 11-ci əsrdə çıxırıq. Paytaxtın Qəznə idi, Lahora köçürülüb. Bəli, Qəznəllər demək qurlularla mübarizədə Lahorun paytaxtı məcburən Lahora köçürmək məcburiyyətində qalmışdı 12-ci əsrin ikinci yüzilliyində. İkinci yarısında 1-3 cavabımız Y variantı. Xarəzmşahlar təməssülə uğradılması bu Qaraxanlılara aiddir. Göstərilən nəticəsidir. Fələstin və Suriya işğal olundu. Misir ilk dəfə Fərat çayına çatdı. Nubiya tabe edildi. Təbii ki, bu 1-ci Tutmosun işğalçı yürüşlərinə aiddir. Cərmidan döyüş 643-cü ildə baş verib və bu cümlə sualdır. Belə ki, bu Cərmidan döyüşü nəticəsində ərəblərin Albaniyaya yolu açılmış oldu. Bəy hüquqları haqqında reskriptdən fərqli olaraq, yəni 1846-cı il 6 dekabr reskriptindən söhbət gedir. Kənd cəmiyyətlərin ictimai idarəsi haqqında sınama isə 1865-ci ildə qəbul olunmuşdu. Bunun fərqini deyir. Fərq olaraq yadımıza salaq, kənd cəmiyyətlərin ictimai idarəsi haqqında sınamada iki yenilik var idi. Biri o idi ki, vahid kənd idarəsi yaradılmışdı. İkincisi də o idi ki, bəy və ağaların torpaq kəndlər üzərində polis məhkəmə hüquqları ləğv edilmişdi. Bu da doğru cavab kimi elə D variantında var. Mülkədarların kəndlər üzərində polis məhkəmə hakimiyyəti 1865-də ləğv edilmişdi, amma 46-da qalırdı. Ellerven diaqramı Frank, Bizans, Xəzər. Vandal krallığının işğalı, bu Vandal krallığı, demək Vandal və Osmanlı krallığı Justinian tərəfindən, Bizans imperator tərəfindən son qoyulmuş, işğal edilmişdi. İstəmi xanın hücumuna məruz qalmışdı. Təbii ki, bu demək Bizans əraziləridir. İstəmi xan 1-ci Göytürkün yabqusuydu. Burada səhvən Xəzər kimi də düşünə bilərsiniz. Amma həmin vaxtı yadımıza salaq ki, Xəzər xaqanlıq deyildi. Xəzər tayfa idi. Xəzər xaqanlığı 650-ci ildə yaranıb. Yəni İstəmi Yabqunun dövrünə düşmür.
demək, aşina sülaləsinə mənsub olması bu Göytürklərə, Xəzərlərə aiddir. Demək, Xəzər var deyə 3-cüyə qeyd edirik. Ərəblərə qarşı mübarizə hər üçün aiddir. Ludwig dövlət əsasının qoyulması təbii ki, 5-ci əsr sonunda Franka aiddir. 1Y, 2A, B, demək, doğru cavabımız A variantı. 4D. 45-ci sual. Son Tunc İlk Dəmir dövründə saxsı qabı istehsalının inkişafına nə təsir etmişdi? Bu rahat bir sualdır. Bildiyimiz kimi Son Tunc İlk Dəmir dövründə ayaqla hərəkətə gətirilən duru çarxı kəşf olunmuşdu. 1830-cu ildə Çar fərmanı ilə Azərbaycanda ilk rus kənd məskənləri, bəli, 20 oktyabrda 1-ci Nikolayın fərmanı ilə həmin ruslar, Malakanlar, bidətçi ruslar Azərbaycanın 3 bölgəsinə, Qarabağ, Lənkəran, Şirvan bölgələri köçürmüşdü. Qarabağ burada 4-dür, Lənkəran 1-dir, Şirvan isə 3 ərazilərdir. 1, 3, 4 Y variantı. 2 demək İrəvandır, 5 isə belə deyək Qazax bölgəsidir. 6-cı yüzilliyin sonlarında üsyana qalmış Afinalıların məqsədi bildiyimiz kimi 6-cı əsr sonunda ölkədə tiraniya var idi. Tiraniyaya qarşı üsyan baş vermişdi və bu üsyandan sonra demək tiranlığa son qoyduqdan sonra Xalq Yanıcağı ali hakimiyyət olunmuşdu və o da strateq seçildi. Azərbaycan Səlcuq yürüşlərinin nəticə ilə bağlı uyğun fikirlər, doğru və yanlış. Azərbaycan türk tayfalarının ikinci yox, üçüncü köçü idi. Biri çıxırıq. Demək, Bizansın Cənubi Qafqazda möhkəmə siyasət puça çıxdı. Bəli, həm Bizansın, həm də Bizansa arxalanan erməni və gürcülərin də planlarını alt-üst etdi Səlcuqların üçüncü yürüşü, yəni üçüncü türk axını. Məziyyətlər sualsı asas halında belə bir məlumat yoxdur Səlcuqlar dövrünə aid. Yanlış məlumat. Xəzərdə Azərbaycan ticarət gəmiləri üzməyə başladı. Bu yanlış təbii ki, çünki bu Salarilərin dövründən, Mərzun Məhəmmədin dövründə baş vermişdi. Türk və İslam amili Azərbaycanda qəti olan möhkəmləndi. Bəli, bu doğru cavabdır. Biz amma yanlış seçməliyik. Bu doğrudur deyə çıxırıq. Azərbaycanda qərib dövlətçiyanlar bərpa olundu. Bu ərəb xilafətinin zəifləmə nəticəsində baş vermişdi. Səlcuqlara aidiyyəti yoxdur, bu da yanlış cavabdır. 2, 4 və 6 Y variantı. 49-cu sual Eneolit dövrünün dəfn adətləri. Bildiyimiz kimi Eneolit dövründə ölüləri yaşayış məskənlərində və ya evlərin arasında dəfn edirdilər. Üzərinə isə qırmızı boya və oxra səpirdilər. Cavabımız 1 və 3. Ölü yandırma və kollektiv dəfn isə bu Erkən Tuncun, həmçinin Kurqanlarda Erkən Tuncun dəfn adətləridir. Səbəb nəticə alqanın doğru verdiyi bəndi müəyyən Səlcuqların Malazgirt döyüşünə qələbəsi 1071 avqust. Bizansın Kiçik Asiyada mülklərini itirməsi, bəli, Kiçik Asiya, ümumiyyətlə Türkiyə, həmin ərazilər həmişə Türk torpağına çevrildi, Anadolu əraziləri. Mərkəzi Asiyada Əbu Müslim üsyanı 750 və Əməvilərin hakimiyyət payı çatıb, Abbasilərin hakimiyyət gəlməyə yazılmaydı. Amma Qaraxanın iki dövlətə parçalanması yazıb, bu 1042-dir, eyni dövr deyil, təbii ki. Verdim qala 843, Böyük Karlın nəvələri ölkəni bölüşdürdü. İmperator isə Böyük Karl 800-cü ildə bu titulu qəbul edib. Kiyev Knyaz Svyatoslavın Qaraçı yürüşü 961 Xəzər Xaqanlığının süqutu. Bu doğru cavabdır. Cavabımız 1 və 4. 5 niyə olmaz? Çünki Fatih döyüşü 732-ci ildə baş verib. Ərəb qoşunları məğlub olmayıb, qalib gəlib. Həmçinin ərəblərin şərqi yox, qərbi Avropa yürüşlərinin qarşısı alınıb. 19-cu əsrin sonunda Təbrizdə, yəni 1898 Zeynəb Paşa üsyanı nəzərdə tutulur. 20-ci əsrin ikinci 10 illiyində, yəni 1916-cı ildə isə Bakıda qadınların qiyamının nə ilə nəticələndi? Bildiyimiz kimi hər iki üsyanda qadınlar aktiv iştirak edirdi və hər ikisi möhtəkirliyə, süni qıtlığa qarşı baş vermişdi. Bu da C variantında göstərilib. Möhtəkirlərin süni şəkildə ərzaq məhsullarının bahalaşdırmaları. 8-ci əsr eradan əvvəl 1-ci yarısında mannanın gizlənməyinə səbəb oldu. Burada şahidlər səhvən İranzunu qeyd edə bilərlər, amma İranzu ola bilməz. Çünki 8-ci yüzilliyin 1-ci yarısı qeyd olunur. İranzun hakimiyyət illəri isə 740-719-cu illərdir. Bu 8-ci əsrin 2-ci yarısıdır. Dərsliklərdə belə bir cümlə keçir. Mannanın Urartuya qarşı müharibələrdə qələbələri onun güclənməyinə səbəb oldu. Nə vaxt? 8-ci əsrin 1-ci yarısında. Burada da A variantında bu hadisə qeyd olunub. Xırnıcı Arzaqlı müəllimi Səlcuqların Azərbaycana fəthini başa çatdırmaları 1066, Şirvanşahların tabe edilməsi, Qızıl Arslanın özünün Sultan Teymur etməsi 1191, Dərbənd əmrliyinin Şirvanşahların asad düşməsi 988, Tiflis əmrliyinin ləğvi Didqordan sonra 1122. Arıcılığa əsasən 3, 1, 2 və 4. 19-cu əsr 60-cı illərin Azərbaycan təhsili üçün xarakterikdir. Bakıda orta təhsil verən rus dilli ilk gimnaziya 1865-ci ildə açılıb, kişilər üçün 9 il sonra qadınlar üçün açılacaq. Bu 60-cı illərdir, bəli, və təhsilə aiddir. İrəvan müəllimlər seminarisi 1881-ci il açılıb, bu 80-ci illərdir. Şamaxtda Üsul Cəhd məktəbi Seyid Əzim Şirvani 1869-da açmışdı. 2 Üsul Cəhd məktəbi idi, bu da 60-cı illərdir. Doğru cavabımız 1 və 3. 4 niyə olmur? Çünki Avropa tipli dünyəvi məktəbin əsası 1830-cu ildə Şuşada açılmış Qazan məktəbinin əsası qoyulub. Aid deyil. Yusuf Nəbsac, Fəzil Məhəmməd, Şəmsəddin İldənizə aid oxşarlıq. Dəbi şəhərin ələ keçirilməsi, bəli.
Həm Yusif ibn Əbi Sacın dövründə, həm Fəzl Məhəmmədin dövründə bu şəhər ələ keçirilmişdi. Demək, Encəli Şəmsəddin Gürcülərə qarşı mübarizədə bu şəhəri yenidən öz torpaqlarına qatmışdı. Slaviyalıların yürüşünə məruz qalma bu demək yazın Yusifə aiddir. Gürcülərə qarşı mübarizədə biraz əvvəl dediyimiz kimi 1-3. Yeni dövrün əsasının qoyulması yalnız Şəmsəddinə aiddir. Çindəki Tan sülaləsini himayə edən Uyğur xaqanları onları qiyamçıların çıxışlarından və qonşuluqdakı Tibetlərin hücumlarından qoruyurdular. Bunun qarşılığında onlar Çin imperatorundan ipəklə xərac alırdılar. Çinin ticarət yolları da Uyğurların nəzarətində keçmişdi. Moyonçu və Böyük Xaqanın dövründən söhbət gedir. Mətnə əsasən Uyğur xaqanlığının Böyük Hun dövləti ilə ortaq xüsusiyyətlərini müəyyən edir. Bildiyimiz kimi Böyük Hun dövləti yadında və 200-cü ildə Mehdi Xaqanın dövründə Pinçen sülhü ilə bu bir sıra nailiyyətlər əldə etmişdi Çin üzərində. Tan sülaləsi həmin vaxt hakimiyyətdə deyil, xan idi. Bu ortaq ola bilməz. Çinə ticarət yolları nəzarət altına alınmışdı, doğrudur və Tibetlilərin üsyanları da Tibetlər qarşı mübarizə aparılmışdı. Bildiyimiz kimi Böyük Xaqan Tibetlilərin üsyanını yatırmışdı. Mehdi Xaqan da 26 tayfanı tabe etmişdi. Onlardan ikisi Monqol və Tibeti idi. Çin imperatorluğunda da bu qiyamlardan qoruyan yalnız bölgüdür. Uyğunluğu müəyyən edin. Deməli, Respublika dövrü, İmperiya dövrü, Roma. Qladiat döyüşləri yaddan əvvəl 3-cü əsrdən keçməyə başlayıb. 3-cü əsrdə bildiyimiz kimi Respublika dövrüdür. Qulların öldürülməsinin qadağanlanması bizim erada 2-ci əsrdir. Bu da İmperiya dövrüdür. Borca görə qul çevirmiş insanların Hilot adlanması. Bu demək, Hilot Yunanistanda Sparta şəhər dövlətində idi. Daxmalı qulların meydana gəlməsi 2-3-cü əsrlərdir. Bu da İmperiya dövrünə düşür deməkdir. Spartakın başçılığı ilə qulların üsyanı eradan əvvəl 74-71. Bu da Respublika dövrü Romaya aiddir. Bir ayə. Demək, situasiyada demək, Şirvanşah 1-ci Axıstanı 1173-cü ildə 3-cü Georgini hakimiyyətini bərpa etmək üçün dəstəyindən, köməyindən söhbət açılır və 58-ci sualda mənbədə hansı Şirvanşah hökmdarının fəaliyyətindən bəhs olunur, soruşulur. Dediyimiz kimi Şirvanşah 1-ci Axıstan 1160-1196-cı illərdə hakimiyyətdə olub. Mənbədə verilmiş hansı xüsusiyyət Şirvanşah hökmdarını Şəmsəd ilə fərqləndirir? Şəmsəd ilə əgər Gürcülərlə mübarizə aparırsa, 1-ci Axıstan demək, ondan fərqli olaraq Gürcülərlə dostluq münasibətləri saxlayırdı. Gürcülərlə dostluq. Bəhs olunan dövrdə Şirvanşah hökmdarının diplomatik fəaliyyətlə bağlı mənbədə verilmiş iki hadisə. Şirvanşah 1-ci Axıstan həm Xarəzmşahlar dövləti ilə bu dövrdə dost əlaqələr saxlayırdı. Həmçinin Səlcuqlarla, İraq Səlcuq sultanlığı ilə demək, Səlcuqlarla münasibətləri qaydaya salması. Bu da yeni bir hadisə idi bu dövrdə. Münasibətləri qaydaya salması. Həm Xarəzmşahlarla, həm Şəmsəddin ilə, yəni Atabəylərlə, həm Gürcülərlə, həm də Səlcuqlarla münasibətlər bu dövrdə qaydaya salınmışdı. Onları da qeyd edə bilərsiniz əlavə olaraq. Sağ olun, videonu izləməyi, bəyənməyi, abunə olmağı, rəy yazmağı unutmayın.